Allah'a şükür, Rəmiş özünü normal hiss edir. Düzdür, biraz narahatlığı var. O da ki, normal haldır. Rəmişin 77 yaşı var. Biqaz xəbər verir ki, bu sözləri News 24 AZA açıqlamasında xalq artisti Rəmişin həyat yoldaşı Gülül xanım deyib. O bildirib ki, sənətçinin vəziyyəti hazırda qənaət baxışdır. Xəstəxanaya yerləşdirilməyib, evdədir. Çox yorulanda uzanır, amma arada hərəkət də edir. Vəziyyəti elə də ağır deyil. Yaşlı insandır, xəstələnə bilər, bu normaldır. Qeyd edək ki, bir müddət öncə xalq artistinin koronavirusa yoluxduğu, daha sonra isə vəfat etdiyi haqda iddialar yayılıb.